Niyə kəndlilər allergiyadan daha az əziyyət çəkir? Bu sualı allergoloq, tibb üzrə fəlsəfə doktoru Ülkər Hümbətova Səhiyyə televiziyası ilə Xəzər FM-in birgə layihəsi olan radioterapiya verilişində cavablayıb. Şəhər əhalisi daha çox allergiyadan əziyyət çəkir. Dünyaya nəzər salsaq, qərb ölkələrində allergiya daha çox yayğındır. Nəinki şərq ölkələri və s. Hətta bunu deyə bilərəm ki, keçmişdə bilirsiniz, Almanya iki hissəyə bölünmüşdü. Biri daha çox çiftlik həyat tərzi, digəri isə daha çox qərb həyat tərzi sürüdür. Kəndli və şəhər. Bəli, bu Tucson çalışması var, 5 il ərzində aparılıb. Görülüb ki, bu çiftlik həyat tərzi, kənd həyat tərzi keçirən Almaniyada digərinə müqayisədə, baxmayaraq ki, etnik kökəni eynidir, baxmayaraq ki, eyni mənbədən gələn, mənşədən gələn xalqlardır, amma yayğınlıq dərəcəsi kənd həyatı tərzi sürənlərdə 5 dəfə daha azdır. Sonra bunlar 90-cı ildə birləşəndən sonra bu prevalans, bu yayğınlıq dərəcəsi bərabərləşdi. Birləşəndən 5 il sonra. Yəni, bu onu göstərir ki, bəli, kənd əhalisində daha az rast gəlinə bilər. Amma deyə bilərik mi ki, kənddə allergiya yoxdur? Xeyr, kənddən də bizim xəstələrimiz çoxdur. Amma bunu dəqiq bilirik ki, insanın nə qədər əli torpaqda olarsa, nə qədər infeksiyalarla iç-içə olarsa, qarşılaşarsa orqanizm infeksiyalarla, immun sistem onlarla mübarizə apararsa, o qədər də allergik xəstəliklərin riski daha da azalar. Tibb üzrə fəlsəfə doktoru Ülkər Hümbətova verilişdə allergiya yaradan bir çox səbəblərdən və onlardan qorunmağın yollarından daha ətraflı bəhs edib. Proqramı Medical Media Life YouTube kanalından izləyə bilərsiniz.